Hara gəlib çıxmışam. Bura sanki başqa bir dünyadır. Ara küçələrə, buraya klin. Birinci səfərimdir. Burada. Bura tam nə yaptanışıq? Bura yoxdur vəbşə. Su yox, yollar pis gündə, bərbad gündə nə olacaq? Hamısı görmüsə nə gündədir? Bura paytaxtın 20-ci sahə Çernyakhovski küçəsidir. Bəli, düzgün eşitdiniz, Bakıdayıq. Şəhər mərkəzindən bir neçə kilometr məsafədə yerləşən bu ərazilərdə insanların yaşaması üçün problemlər nə birdir, nə də iki. Saymaqla bitmir desək yalan olmaz. Bu məhəllədə elə bir zaman dayanıb. Problemlər isə hər gün biraz da artmaqdadır. Dar küçələr, dolaşıq naqillər, çürük borular, qırıq damlar. Burada bu qədər adam yaşayır. Elektrik xəttləri falan, hamısı təhlükəli demək olur. Cəmaət necə yaşayır burada? Çox pis gündə. Elə olar ki, tok vurur cəmaatı şeydən, stolbadan. 2 saat su verilir bura, bir gündən bir. Yol çətin idi. Suya fikir ver, bir su linasına bax. Allah qorusun, burada bir yanğın hadisəsi baş versəydi necə olardı? Bəli, təcili yardım gəlib girə bilmir bura. Nədir? Fövqəladənin yanğın söndürəni gəlib girə bilmir. Çox düz buyurursunuz. Siz bizdən yaxşı bilirsiniz ki, problemlər bizi. Hayır, yəqin ki, bilirsən nətərdir. Valla nədir? Mən heç verilən qiymətdən də narazı deyiləm. Verilən puldan da narazı deyil. Ancaq o istəyirsiz ki, buradan köçüb gedəsiniz. Köçüb müasir həyat yaşayaq. Uşaqların belə mühitdə böyüməsi isə daha ağır mənzərədir. Burada bədbaxtdır. Təhlükəlidir. Qəbul eləmiş ki, 53 il yaşayan necə olacaq sana qurban? Sökülməyə bura sökülməyəcək, biz gedərik. Siz gedəcəksiniz. Ev tapaq, gedək. Ev tapmaq demişkən, Bizimki keçibdir, biz pul da almışıq, plana da düşmüşük. yəni sizə bildiriblər ki, köçürüləcəksiniz bu ərazidə. Bəli, biz köçürük, gedirik, tam köçür. Amma bəziləri bu ödənişlə razılaşmır. Plan cızmısınız. Nə qədər plan cızmısınız? Qayıdır 54 kvadrat. Qayıdır deyirəm, mənim 65 kvadrat planım var. 65 kvadratın sən necə 54 çıxarırsan? Gəlir deyir ki, bu sonradan tikilməlidir. Bu alınmır, bu belə. Deyirəm, mənə bahanə gətirməyin də. Yəni şəhərlə yaxın məsafədir. Qardaş, şəhərə 3 kilometr yaxınlığındayım. 3 kilometrdən sonra şəhərin mərkəzindəyim. Mən buradan qoyum, kəndə gedəyim, neyniyim? Mən şəhərdə 30 ildir burada yaşayan insanım. Ərazidəki vəziyyətlə əlaqədar Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən bildirildi ki, mövcud evlərin sökülməsi və ərazinin abadlaşdırılması planlaşdırılır. Artıq həmin ünvanlarda yerləşən 34 mənzil üzrə kompensasiya ödənilib. Sakinlərin köçürülməsi təmin edilib. Digər ərazilərdə yaşayan vətəndaşlarla da notarial qaydada razılaşma müqavilələrinin bağlanılması və ödənişlərin həyata keçirilməsi nəzərdə tutulur. Vurğun Mədətov, Namiq Ağayev, İTV Xəbər.